Damla Neşriyatı, 3. Sinif Mentik, Beyin Gimnastikası kitabı, sayfa 6, sual 5. Bu sualımız şifreli əməllər mövzusuna aiddir. Bizə 2 ədəd toplama əməli təqdim olunmuşdur. Biz əvvəlcə 1-ci toplama əməlimizi yerinə yetirməliyik. Burada məhçul şəkildə verilən şəkillərin yerinə uyğun gələn ədədləri tapmalıyıq. Daha sonra tapdığımız ədədləri 2-ci toplama əməlimizdə şəkillərin yerinə qoyub, bizdən tələb olunan sualın nəyə bərabər olduğunu müəyyən etməliyik. Əməlimizi yerinə yetirməyə başlayaq. 3-ü hansı ədədlə toplasaq? Cəmdə 8 əldə edərik. 3-ün üzərinə 5 gəlsək, 8 alınar. Davam edirik. Görürük ki, biz şəklimizin yerinə 5 ədədini yazdıq. Bu o deməkdir ki, bu 5 ədədini digər eyni olan şəklin də yerinə yazmalıyıq. Şəkillər eynidirsə, yerinə yazılası ədədlər də eyni olmalıdır. Qeyd etdik. Hansı ədədi 5 ilə toplasaq, 6 alarıq. 1 üstə gəl 5 bərabərdir 6. Şəklimizin yerinə 1 ədədini yazdıq. Bu o deməkdir ki, digər tərəfdə də olan eyni şəklin yerinə 1 yazırıq. 1 üstə gəl 4 bərabərdir 5. Bəli, şəkillərimizin yerinə yazılası ədədləri müəyyən etdik. İndi isə ikinci toplama əməlimizdə bu ədədləri şəkillərin yerinə qoyub sualı tapırıq. 1, 1, 5, 5. 11, üstə gəl 55. 1 üstə gəl 5, 6. 1 üstə gəl 5, 6. Sual bərabərdir 66-ya. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.